Xocalı soyqırımının 28-ci il dönümü ilə əlaqədar İstanbulda yürüyüş keçirilib. Realın Türkiyə bürosu xəbər verir ki, tədbir İstanbul Türkiyə Azərbaycan Dərnəyi və Türk Soylu Xalqların Əməkdaşlıq Mərkəzi tərəfindən təşkil olunub. 613 şəhidimiz var Xocalı soyqırımında. Büyük bir acı, acıları acımızdır. Umarım mesajlar veririz, umarım bir gün Qarabağı alacağız. Maalesef hələ də dünyada yetərli qiymət verilməmişdir. 20-dən artıq dövlətdə tanınsa da Xocalını törədənlər hələ də əlləri qolları yanında dünyanı gəzirlər. Dünyada insan haqlarından, barışdan, sülhdən danışan dövlətlər buna həmən qiymət verilməli və bir an Azərbaycan torpaqları boşaldılmalıdır. Biz ədalət istəyirik, haqq, hüquq istəyirik. Bizim ən böyük amacımız eyni zamanda bu diaspora fəaliyyətimizi birləşdirib, səsimizin buradan Avropaya çıxması. Əvvəlki illərdə də bu istiqamətdə işlər görmüşük və nəticəsi olub, yəni Avropa şəhərlərində soyqırımı törədən insanlar cəzasız qalıb. Əsas məqsəd bunların cəza alması. O insanların, bugün o həmən hadisənin yaşayan insanların, şəhid ailələrinin ən azından yurtları qayıtması bir ədalətin bərpa olunması kimi olardı, mən düşünürəm. Eyni zamanda beynəlxalq təşkilatlarda bilirsiniz, bu məsələ bugünə qədər ciddi qiymətin verilməməsi biraz utanverici haldır. Hansı ki, ikili standartlarla yanaşılır. Biz bundan yanayız ki, ən azından səsimiz beynəlxalq təşkilatlarda çatsın. Yürüyüşdə ictimaiyyət nümayəndələri, İstanbulda təhsil alan azərbaycanlı tələbələr, türk dilli xalqların ictimai birlikləri, yerli əhali və media nümayəndələri iştirak ediblər.